Bu videoda sizlərə remote data analitikin gündəlik iş rejimi barədə məlumat vermək istəyirəm. Günə saat Bakı vaxtı ilə saat 12-də başlayıram və əvvəla Jira platformasında mənə aid olan tasklar varsa onları kontrol edirəm və həmin tasklar üzərində işləməyə başlayıram. Və taskları işləyən zaman əsasən mən istifadə edirəm e, Tableau platformasından. WL-də ya data sorusu dəyişirəm ya da ki müəyyən formulalar varsa onları edit elirəm, yeniləyirəm və dashboard-da müəyyən qrafiklərdə problem varsa onları da düzəldirəm. Bundan sonra isə SQL kodlarında əgər hər hansı bir yenilik varsa, hansı ki rəhbərlikdən qeyd olunur, onları reditləyəndən sonra mütləq şəkildə GitLab platformasına mən update verməliyəm. Bunun üçün də kim istəsə Python-dan, kim istəsə də mənim kimi argon istifadə edə bilər terminaldan yeniləmə sorğusu göndərirəm. Burada git commit etdikdən sonra isə proses bitir, qaş tərəfin təsdiqini gözləyirəm. Əlavə olaraqsa işimlə əlaqədar hal-hazırda etimad necəsinə bağlı kitab oxuyuram. Hər birinizə uğurlar.